Dövlət İmtihan Mərkəzi 2022-2023-cü tədris ili üçün müsabiqə şərtini ödəyən abituriyentlərin ixtisas seçimini həyata keçirir. Avqustun 16-sından başlayan seçim turunun 28-nə dək davam edəcəyi nəzərdə tutulur. Ali təhsil müəssisələrinə tələbə qəbulu müsabiqəsində iştirak etmək üçün ixtisas seçimi elan edilib. İxtisas seçmək hüququ olan abituriyent müsabiqə şərtini ödədiyi ixtisas qrupuna, o cümlədən alt qrupuna aid olan 15 ədəd ixtisasın kodunu qeyd edə bilər. Bundan başqa, müvafiq ixtisaslar üzrə subbakalavr dərəcəsini almış şəxslərin ali təhsil müəssisələrinin bakalavriya səviyyəsinə seçimi də həyata keçirilir. İxtisas seçən şəxslər bu ixtisas üzrə dövlət sifarişi əsasında və ya ödənişli əsaslarla təhsil almaq istədiyini qeyd etməlidir. İxtisas kodlarını, onların sayını və ardıcıllığını abituriyentin özü müəyyənləşdirir. Balım 223-dür, ikinci qrupdur. Turizm işini təşkilini istəyirəm. Bu gün də gəldisə ixtisas seçimi eləyək, texnologiya universitetinə daxil olmaq istəyirəm. Subbakalavr kimi müraciət etmişəm ixtisas seçimində. Seçdiyim ixtisaslar da ki, turizm bələdçiliyidir, marketing idarə olunmasıdır, dövlət və bələdiyyə idarəçiliyidir, mühasibat çoxdur, bir də iqtisadiyyatdır. Bunların həm əyanı, həm qiyabilərini seçmişəm. İndi sağ olsun Cəlilə xanım köməkli göstərəcək. Bundan kodlaşdırmaqda iştirak edən hər bir abituriyentlərə də uğurlu razı verirəm. Hər kəs öz istədiyi ixtisasa qəbul olarlar Allahın köməkliyində. Hər bir abituriyent özü də fərdi qaydada internet vasitəsilə seçimini həyata keçirə bilər. Amma mütəxəssislərdən yardım almaq istəsələr, ödənişsiz əsaslarla fəaliyyət göstərən abituriyent məsləhət mərkəzlərinə yaxınlaşa bilərlər. Xüsusi treyning keçmiş əməkdaşlar abituriyentlərə tələbə qəbulu qaydaları, ali və orta ixtisas təhsili müəssisələrinə ərizə qəbulu, abituriyentin elektron ərizəsinin doldurulma və təsdiq edilmə qaydası və bu zaman qarşıya çıxa biləcək texniki problemlərin həlli, müsabiqə şərtləri, ixtisas seçimi zamanı diqqət yetirilməli olan məsələlərlə bağlı köməklik göstərirlər. Məqsədimiz abituriyentlərə müsabiqə şərtləri və ixtisas seçimi istiqamətində konsultasiyalar verməkdən ibarətdir. Qeyd etmək istəyirəm ki, abituriyentlərə dəstək mərkəzi həftə içi hər gün saat 9:00-dan 17:00-dək fəaliyyət göstərir. Fürsətdən istifadə edərək Gəncə və ətraf rayonlarda yaşayan abituriyentləri Azərbaycan Texnologiya Universitetinin abituriyentlərə dəstək mərkəzinin xidmətlərindən istifadə etməyə dəvət edir və onlara ixtisas seçimində uğurlar arzulayır. Məsləhət mərkəzləri Azərbaycan Texnologiya Universiteti ilə yanaşı, Gəncə Dövlət Universitetinin baş korpusunda və Azərbaycan Dövlət Aqrar Universitetinin Aqronomluq və Zoomühəndislik tədris binasında həyata keçirilir. Abituriyent məsləhət mərkəzləri həftənin 5 günü saat 10-dan 17-yə dək fəaliyyət göstərir. İxtisas seçim zamanı abituriyentlərə və orta ixtisas təhsilini bitirərək subbakalavr dərəcəsi olan şəxslərə ixtisas seçimində kömək etmək, eyni zamanda onların karyerasının düzgün seçilməsi üçün istiqamət vermək məqsədilə universitetimizdə abituriyentlərə yardım mərkəzi fəaliyyət göstərir ki, hal-hazırda siz gördüyünüz bu otaqda vətəndaşlar müraciət edərək övladlarının ixtisas seçimində lazım məsləhətlər alırlar. Bununla əlaqədar olaraq işçi qrupu yaradılmış və işçi qrupu hal-hazırda da fəaliyyətdədir. Keçən il hardasa gündə bir 50 nəfər, 60 nəfər belə müraciət edirdi. Bu gün hələ təzə başlayıb. Valideynlər yaxınlaşır, işin gedişatında bir məlum olacaq neçə nəfər qeydiyyatdan keçir. Bu tədris ili üçün Azərbaycan Texnologiya Universitetində 22 ixtisas üzrə 1105, Gəncə Dövlət Universitetində 50 ixtisas üzrə 1805 plan yeri ayrılıb. Azərbaycan Dövlət Aqrar Universitetində isə abituriyentlərə 32 ixtisas üzrə 1625 plan yeri təklif edilir ki, bunun da 1260-ı əyani, 125-i isə qiyabidir. Ayşə Rızayeva, Elçin Rəhimoğlu, Gəncə.